Ukrayna Amerika üçün böyük əhəmiyyət kəsb edir və müharibənin nəticəsi dünyanın gələcəyini müəyyən edəcək. Bunu Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin briefing zamanı deyib. Austin'in sözlərinə görə Rusiya ordusu təkcə Ukrayna qoşunları sayəsində deyil, həm də Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin işinin nəticələri sayəsində zəifləyib. İlk növbədə bu inanılmaz dərəcədə cəsur Ukrayna qoşunlarının sayəsindədir. Lakin Ukraynanın nailiyyətləri həm də iki partiyalı Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin və bizim qurduğumuz 50-yə yaxın ölkənin koalisiyasının nəticəsidir, Austin bildirib.